Ukraynanın silah təchizatı və onlardan Rusiya ərazisində istifadə olunması bu ölkədə səfərdə olan Niderlandın baş naziri Dik Scholfla Ukrayna prezidenti Volodimir Zelenskinin görüşündə diqqət mərkəzində olub. Zaporojyada keçirilən birgə mətbuat konfransında Zelenski bildirib ki, müttəfiqlər nəinki Rusiyanın içərilərinə doğru hücumlara icazə verməli. Eyni zamanda bu hücumların həyata keçirilməsi üçün Kiyevi müvafiq silahlarla təmin etməlidir. Əgər ölkələrdən biri hücuma icazə verirsə, hansı ki biz diplomatik kanallar və media vasitəsilə bu barədə mesajlar almışıq, o zaman həmin ölkənin bizi müvafiq silahlarla təmin edib etməyəcəyini bilməliyik. Bizə təkcə icazə deyil, həm də silah lazımdır. Biz istifadə etmək istədiyimiz silahların hamısını almamışıq. Bu təkcə bizim onlardan istifadə etmək arzumuzla bağlı deyil. Onları alacağımız barədə razılaşmalarımız var. Scholfun Ukrayna səfərində əsas məqsəd isə ölkənin müharibədən zərər görən enerji infrastrukturunun bərpası üçün yardım paketini təqdim etməkdir. Məmnuniyyətlə bəyan edirəm ki, Niderland 200 milyon avro dəyərində dəstək paketini təqdim edir. Bu, Rusiyanın hücumları nəticəsində dağılmış enerji infrastrukturunun bərpası üçün nəzərə tutulub. Ukraynalıların soyuqda qalmayacağına əmin olmaq lazımdır. Dəstək paketinə yeni qaz turbinlərinin və lazımə avadanlığın alınması ilə yanaşı humanitar məqsədlər, o cümlədən minaların təmizlənməsi də daxildir. Müharibə ilə bağlı son vəziyyətə gəlincə, Rusiya qoşunlarının Ukraynaya hava və artilleriya hücumları bugün də davam edib. Sumu vilayətində HIMARS reaktiv yayılım atəş sistemlərinin 3 buraxılış qurğusu və Ukrayna silahlı qüvvələrinin 30-dan çox hərbçisi raket zərbəsi nəticəsində məhv edilib. Rusiya Müdafiə Nazirliyinin məlumatında belə deyilir. Ukrayna tərəfi isə Sumi vilayətinin atəşə tutulması nəticəsində 6-sı az yaşlı olmaqla 18 mülki şəxsin xəsarət aldığını bildirib. Bundan əlavə hücum zamanı təhsil müəssisəsi və 5 mərtəbəli binalar zərər görüb. Sumidə sənaye müəssisələrinin üzərinə 3 aviasiya bombası düşüb. Nəticədə müəssisələrin əməkdaşlarından biri xəsarət alıb. Kiyevə də raket hücumu olub. Paytaxt administrasiyasının rəhbəri Sergey Popko bildirib ki, şəhərin ötən gecə atəşə tutulması zamanı hava hücumundan müdafiə qüvvələri 20-dən çox qanadlı və 10-a yaxın ballistik raketi vurub. Raket qalıqlarının düşməsi nəticəsində Kiyevin 4 rayonunda yanğın qeydə alınıb. Nəticədə 3 nəfər xəsarət alıb, 4 avtomobil və anbar zədələnib. Paytaxt meri Vitali Kliçkonun sözlərinə görə raket zərbəsi təhsil müəssisələrinin yerləşdiyi məhəlləyə endirilib. Ukrayna qoşunları isə növbəti dəfə Rusiyanın sərhəddə yerləşən Belqrad vilayətini atəşə tutub. Vilayətin qubernatoru Vyacheslav Gladkov bildirib ki, Belqrada hücum nəticəsində uşaq bağçası dağılıb, 11 nəfər yaralanıb. Onun sözlərinə görə bu artıq vilayətdə hücuma məruz qalan 3-cü təhsil müəssisəsidir. Xavər Əliyeva, Zümrüt Hüseynova, Ayşəm Rüstəmova, ASTV Xəbər.